bunu söylemeye devam edin. İndi isə gəldik çıxdıq Avtonik Qəsəbə Məktəbinin Diyarşınaqçılıq Muzeyinə. Hoş gördük sizi. İlqar müəllim, zəhmət olmasa bu muzeyiniz haqqında bizə informasiya verin. Bu çox maraqlıdır sizin muzeyiniz. Bizim artıq informasiyamız var. Sorağını eşitmişik. Buyurun. Məktəbimizdə fəaliyyət göstərən Tarix Diyarşınaqçılıq Muzeyində toplanan eksponatlar tariximizin əsasən müxtəlif mərhələlərini əhatə edir və burada toplanan eksponatlar 3 bölmədə toplanmışdır. Birinci bölmə Tunç dövrünü, ikinci bölmə Son Tunç Erkən Dəmir dövrünü, üçüncü bölmə isə Orta Əsrlər dövrünü əhatə edir və bu formada da biz burada... Bu eksponatların hamısı Avtonik qəsəbəsinin ərazisindən toplanıb, eləmi? Bəli, bu eksponatlar hamısı qəsəbəmizin ərazisində müxtəlif vaxtlarda məktəb şagirdləri, müəllimlər və eləcə də qəsəbə sakinləri tərəfindən toplanmış və burada qruplaşdırılmış. Siz həm də tarix müəllimisiniz, eləmi qəmə? Avtoninin yaranma tarixi nə vaxtlara, hansı illərə təsadüf edib? Bu haqda bizə bilgi verə bilərsinizmi? Bizim qəsəbəmizin ərazisi zəngin keçmişə, zəngin tarixə. Məsəl üçün, Erkən Dəmir dövründə burada hansı eksponat var ki, məsələn, onları tapılıb? Zəhmət olmasa onu tamaşaçılarımızda göstərək. Erkən Dəmir dövrünə aid, bax, burada tunç balta, sonra qılınc, ox uçluqları, qılınc tiyəsi tunç dövrünə aiddir. Başqa? Və eyni zamanda orta əsrlər dövrünə aid də, bax, ətrafda gördüyünüz bu eksponatlar orta əsrlər dövrünün müxtəlif dövrlərini əhatə edir. Bilirsiniz, Lənkəran çayı ilə məşhurdur və biz orada bir çay samovarı görürük. O samovar nə vaxt tapılıb və onun ya, nə vaxtın hansı dövrə aid eləmək olar? Bu samovar, yəni misdən hazırlanmış samovardır. Bu 18-ci əsrə aid olan samovardır və bizim qəsəbə sakinləri tərəfindən bizim muzeyimizə hədiyyə olunmuşdur. Avtonilər öz tarixlərinə, öz soy köklərinə belə sahib çıxırlar. Hər şeyi bax belə yığırlar. Necə deyirlər, dəyərini bilirlər. Onun üçün xüsusi güşə ayırırlar və ona diqqətlə öz gələcək nəsillərə ötürürlər. Biz Avtoni qəsəbəsindəyik.